Alo, Günel Ekberova, müğənni. Alo. Günel. Alo. Salam Günel, necəsən? Neçə gündür qızdırmağın içində səni biz görürük Instagramda, qızdırmağın içində, ürəyim gedir, ölürəm, pisəm. Yox, qızdırman yoxdur, yox, yox canım, mən elə deməmişəm. Yox, biz, yox, yandıram, mən narahat oldum sənə görə canım. Telefonu yaxın tut, telefonu, indi necəsən, vəziyyətin necədir? İndi yaxşıyam. Şükürlər olsun. Hamınızı salamlayıram. Orada əyləşənlərin hər kəsi salamlayıram. Hamını da salamlayıram. Hər kəsi de salamlayıram. İndi vəziyyətim, valla ilk gündə biraz temperaturum oldu. 37 birinci gün. Sonra olmadı, amma 3 günü özümü yaxşı hiss eləmədim. Ağrılarım var idi. Yox, çox halsız idim. Sadəcə olaraq sümüklərimdə ağrılar var idi. Sümüklə bir də əzərlər ağrıyır da insanda ən çox. Amma bir gün oldu. Sonra belə halsızlıq olurdu. Düzdür, temperatur amma Allah qala hamını sağlam eləsin də. Yəni, sizə sağlıq belə deyəsə. Çünki kim ki yoluxmuyub, maksimum qorunsunlar ki yoluxmasın. Günel, harada yoluxmuşdun? Harada yoluxdun sən? Valla bilmirəm. Əslində, əzizim, mən biraz ehtiyatlıyam da. Yəni, necə? Demək olar ki, pandemiya dövründə, bu bir ildən artıq çoxdur ki, ümumi hesablasaq, mən evdən haradasa 25-30 dəfə ya çıxmışam çölə, ya çıxmamışam. Çünki, bilirsiniz, uşaqlı evdir deyənə ehtiyat eləmişəm hər zaman. Yəni, həyatı boyu ağlıma gəlməzdi ki, yəni, mən yəni, yoluxa bilim də bunu. Amma görürsünüz, o qorunmaqla deyil də. Çünki biz maksimum çalışırıq çöldə maska taxaq falan, amma yenə də olanda olur. Əsas bu xəstəlik odur ki, çalışmaq lazımdır ki, pozitiv olasan. Çünki əhval-ı ruhiyyə yaxşı olmayanda, qorxanda, çəkinəndə istənilən xəstəlik, nəinki bu virus, bu belə deyək də, korona insana yoluxur. Yəni, bütün xəstəliklər yoluxa bilər insanda. Evdə müalicə olundun, yoxsa xəstəxanaya getdin? Hal-hazırda 6 günümdür. Yox, xəstəxanaya getməmişəm, evdə. Evdə müalicə olursan. Düzdür, mən biraz... yaxmamın cavabı gec gəldi falan filan. Yəni ki, evdə. Amma gəlmədən öncə zaten mən profilaktika üçün bəzi şeylər olunurdu da, sistemlər falan bunlar olunurdu. Aydındır. Yaxşısan da, özü yaxşı hiss edirsən indi. İndi 6-cı gün maraqlısı odur ki, Elgiz, məhz koronanın, belə deyək də, olmağının cavabı testdə 2 gün bundan öncə oldu və o cavabı oxuyandan sonra elə bil ki, heç yerim daha ağramadı da, başa düşdünüz necə, daha başqa cürə, yəni daha yaxşı oldum belə deyək. Şükür, şükür, təbrik edirəm səni. Əsas çətin kriziz o vaxtını sən arxada qoymuşam, şükürlər olsun. Bilirsən, cavandır, gəncdir, xəstəlik yox, bir şey yox, belə də olmalı. Amma mən arzulayıram, bütün xalqımıza arzulayıram ki, Allah da bütün xalqımızı sağlam eləsin. Amin. Heç kim xəstələnməsin, çünki çox çətindir. Bu bəla bütün dünyada var. Mən də öncələr inanmırdım və burdan inanmayan vətəndaşlar, hələ də inanmayan vətəndaşlarımız var. Təəssüflər olsun ki, var elə. Yəni, əslində, biz həmişə fikirləşirik ki, indi özü də xüsusilə də biz əsasən mart ayında, belə deyək də, yaz aylarında insanlar xəstələnirik də, qanın dəyişən vaxtı falan filan da təbiət oyanır. İnsanlar bu aylarda məhz xəstəliklər çox olur. Elə dədə-babadan da qrip doğmuşuq, soyuq dəymə falan da. Aydındır. Günel, bir gün xalq təbabətindən bağlı verici mövzu qoyuram, gəlib danışarsan. Təşəkkür edirəm, əzizim sən. Sənə təşəkkür edirəm. Allah sənə şəfa versin, var olasan. Çox sevindim. Çox təşəkkür edirəm.